Videonu izleyen herkesten beğenip kanala abone olmanızı xahiş edirik ve reylerde öz fikirlerinizi bildirmenizi unutmayın. Əməkdar artist Rəşad İlyasov həyat yoldaşı ilə Zarla Günaydın verilişinə qonaq olub. Milli Laz xəbər verir ki, məlum olub ki, sənətçinin həyat yoldaşı Gülnara xanım eyni zamanda Space TV kanalında aparıcı kimi de çalışıb. Əməkdar artistin xanımı bildirib ki, artık aparıcısı olduğu verilişdən uzaqlaşıb. Mən 3 ay hər gün səhər 3 saat canlı efirdə idim. Artık gördüğüm vaxtımı çoxalır. Demek olar ki, günümün yarısı ora gedir. Səhər programı olduğu için layihədən ayrıldım. Başka layihəyə keçdim. Qeyd edək ki, Gülnara xanım eyni zamanda məşhur həkim pediatrdır.